Çox ağırdır sənin üçün bilirəm, zindanda olmağım mənim, əmioğlu. Salıb fikirlərə sənin başını bürüyüb dumanım, sənim, əmioğlu. Haqsızlıq bürüyüb indi ölkəni, talih sınaqlara çəkibdir məni. Mənim çətinliyim sıxmasın səni, söyləmə neyləyim. Neyniyim, əmioğlu. Bir anlıq mən sizli günlərə döndüm. Sizi xatırladım, sizi düşündüm. Üşüdüm, nədənsə yaman üşüdüm. Çox qalın olsa da əynim, əmioğlu. Əmim sağ olsaydı indi əlbala, o səni qoymazdı zindanda qala. Onu itirəndən bəri, ay bala, batıbdır dəryada gəmim, əmioğlu. Batıbdır dəryada gəmim, əmioğlu.